Salam dostlar, biz bu videoda sizlər dinin siniflər üzrə nəşr etdiyi test kitablarına 7-ci sinfdən ilkin anlayışlar mövzusundan C variantının suallarına baxacağıq. Başlayaq suallara. Əvvəlki videoda qeyd etdim ki, biz A variantının ə, suallarına baxdıq. İndi isə C variantının suallarına baxaq. Başlayaq suallara. D nöqtələrin yerinə birinci sualda nöqtələrin yerinə müvafiq ədədləri normal şərait üçün yaz. Nə razmalıq normal şərait üçün. Demək ki, hidroki 64 qram hidrogen deərkin neçə moldur? Biz bilirik ki, hidrogenin molar kütləsi 2 qramdır. Yəni o deməkdir ki, 2 qram hidrogen 1 moldur. Və 64 qram hidrogen neçə mol olacaq? X mol olacaq. X bərabər eləyəcək 32 mol. Yəni bura gedəcək 32 ədədi. Nə razmalıq 64 qram oksigendə neçə molekul var? Oksigen bir molu 32 qramdır. Yəni 32 qramda Avogadro ədədi Avogadro ədədi qədər molekul 32 var. 32-də var 6.2 10 üslü 23 molekul. Bəs 64-də nə qədər olacaq? 64-də olacaq y, y bərabər eləyəcək. 12.4 10 üslü 23 və ya hələ yaza bilərik 1.204 10 üslü 24 sayda molekul var. Sonra deyir, sizə 64 qram SO2 neçə litrdir? SO2-nin M-i elə 64 qram olduğundan, 64 qram ol olduğundan, yəni 1 molu 64 qramdır. 1 mol ə, qazın da biz bilirik ki, normal şəraitdə tutduğu həcm 22,4 litrdir. Deməli 64 qram SO2 elə 22,4 litrdir. QEDH 1 tonunda 204 10 23, bu birisi siləyəcək. 22 tonunda 4 litr. Ədədlərimiz belə olacaq. Keçək növbəti suala. Növbəti sualda bizə diaqram verib, diaqramda deyir ki, CH4 CH4-də karbon və hidrogenin kütlə faizini müəyyən edin, faizlə kütlə faizini müəyyən edin. Yəni diaqramı faizlə verib bizə. Biz bunun üçün nə eləməliyik? H2CH4-ün M-ini tapırıq. MCH4 bərabərdir neçə eləyir? Yəni molar kütləsi neçə eləyir? 16 eləyir. Bunda burdan da deməli ə, karbonu tapsaq hidrogen artıq bizə məlum olar. Çünki CH4 iki elementdən ibarətdir. Yazıram omega karbon bərabərdir 12 bölünsün 16. Çünki karbon 12dir. Bir dənə karbon da 12dir. Vurulsun 100-ə. Bərabərdir 4/3. Anaxtjada bu buda eləyəcək 75%. Deməli, karbon 75% imiş, 10 mol hidroqen bərabər olacağı 25% olacaq. Diaqramda görürəm ki, hansı uyğundur? Bizə ə, karbonu bozla verib, hidrogeni isə göylə verdiyi üçün diaqrama diqqət eləyəndə görürük ki, ikinci diaqram uyğun gəlir. Yəni bu hissəyə qədər ki var. Bu hissəyə qədər 75%dir karbon. Bu hissə isə oksigena aid olduğundan 25% kimi görünür. Yəni diaqramda cavab oldu ikinci diaqram. Gətirək növbəti suala. Növbəti sualda bizə nə deyir? Deyir ki, hansı maddələrsə müsbət 8 dərəcədən müsbət 50 dərəcədə qızdırıldıqda aqriqat halını dəyişmir. Maddələr 3 tənədir, x, y, z-dir. Maddələrin ərimə və qaynama temperaturlarını verib, bizdən isə cavabları istəyir buna dair biz əvvəlki testdə də misal həll etmişdik. Baxaq. X üçün belə bir ədəd oxu çəkirəm və x-in üzərində onun ərimə və qaynama temperaturlarını qeyd eləyirəm. Müsbət 30-la müsbət 140. Sonra mənə deyir ki, 8 dərəcədən 50 dərəcədə qızdırıldıqda. 8 dərəcə 30-dan sol tərəfdə yerləşir, 50 isə sağ tərəfdə yerləşir. Əgər ə, dəyişdirilən temperatur ərimə və qaynama temperaturundan kənara çıxırsa, o zaman həmin maddə aqreqat halını dəyişəcək. Yəni 8 30-la 140-dan kənarda yerləşir. 30-la 140-dan kənarda, onun ortasında yerləşmədiyin, aralıqda yerləşmədiyin bu maddənin aqreqat halı dəyişəcək. Yəni 8 dərəcəli yəni dərəcələrdə -dər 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 qızdırıldıqda dəyişəcək. Belə şəkildə dəyişəcək. Deməli bu cavaba uyğun olmayacaq. Keçirik ikinciyə. İkincini izah eləyəndə artıq aydın başa düşəcəyik. Y-yə baxaq. Deməli y-nin ərimə və qaynama temperaturunun qədəri +5 ilə +270-dir. 8 ilə 50 5 ilə 270 arasında yerləşir. Yəni bu aralıqda yerləşdiyi üçün burada artıq ıı, Y maddəsinin aqreqat halı dəyişmir. Nəyə görə dəyişmir? Məsələn, Y-nin ərimə temperaturu 5 dərəcə olduğu üçün müsbət 5, o, müsbət 8 dərəcədə onsuz da maye haldadır. Çünki 5 dərəcədə də əriməyə başlayır. Və müsbət 50 dərəcədəyə qaldırdıqda o yenə də maye halda olacaq. Çünki maddənin ərimə və qaynama temperaturudakı arasındakı aqreqat halı maye hal olur. Yəni 8 dərəcədən 50 dərəcəyə dəyişdirsən də o onun aqreqat halı dəyişməyəcək. Çünki 5 dərəcədə artıq maye halı idi, bir də 270 dərəcədən yuxarıda artıq buxar halına keçəcək. Ona görə də y aqreqat halını dəyişməyəcək. Y cavaba daxildir. İndi baxaq z-ə, z üçün nəce ifadə yar bunu? Z üçün deməli yenə yəni də qeyd eləyirik bunun Əyrəmin batığı qaynama temperaturu müsbət 10 ilə müsbət 75. Artıq görürük ki, 8 sol tərəfdə yerləşəcək ondan, 50 isə onun sağında. Yəni kənara çıxma oldu. Kənara çıxma oldusa aralıq dəyərləşmədsə bunun aqriqat halı dəyişəcək. Aqriqat halı dəyişməyən ancaq oldu y. Yəni bizim cavabımız ancaq oldu y. Növbəti suala keçək. Növbəti sual 4-cü sualda bizə nə deyir? 4-cü sualda deyir, şəkildə göstərilən qazların kütləsini müəyyən edin. Bunun üçün nə etməliyik? İki növ qəbərib bizə. 44.8 litr normal şəraitdə hissə. 44.8 litr CO2, 11.2 litrdə H2. CO2-nin molar kütləsi 44 olduğundan biz bilirik ki, 1 mol, yəni maddənin molar kütləsi 1 mol qazın tutduğu həcm 22.4 litrdir. Yəni 44-ü 22,4 litr olduğundan, bəs 44,8 litri neçə qram olacaq? X deyirik, x də bərabər olacaq 88 qram CO2. Yəni bu olacaq 88 qram CO2. Normal şəraitdə bu qədər burada karbon qazı var. Y üçün hesab, hidrogen üçün hesabı deyirik. Hidrogen üçün hesablayanda Deməli, hidrogenin molar kütləsi 2-dir. Yəni 2 qram hidrogen normal şəraitdə 22,4 litrdir. Yəni 2 22,4 litrdir. Bəs 11,2 litr hidrogen nə qədər olacaq? Deyirik y. y də burdan bərabərdir 1 qram eləcə. Yəni 1 qram H2. Demək ki, 11,2 litr hidrogen normal şəraitdə 1 qram, imiş, 1 qram H2 imiş. Keçək növbəti suala. Növbət sualımız 5-ci sualdır. Deyir, izotopları müəyyən edin. İzotop nə deməkdir? Proton sayıları eyni olan ə, atom deməkdir. Element atomu deməkdir. İzotoplar ə, deməli ümumiyyətlə element atomunun nisbi atom kütləsi onun protonla neytronların cəminə bərabərdir. Əgər bizə nisbi atom kütləsi ilə neytronu verilsə, protonu tapa bilərik də nisbi atom kütləsindən çıxarıb neytronu. Baxaq. 17-dən 9 çıxanda bu eləyəcək 8, 39-dan 20 çıxanda bu 19 eləyəcək, 20-dən 40-dan 21 çıxanda bu eləyəcək 19, 19-dan 10 çıxanda bu nə eləyəcək? 9. Biz də görürük ki, burda Y ilə Z bir-birinin izotopudurlar. Yəni proton sayıları bir-birinə bərabərdir. Cavab olacaq Y ilə Z. Növbəti suala keçək. Növbəti sualımız 6-cı sual. Deyir ki, Bəsit və mürəkkəb maddələri müəyyəntin. Bəsit maddələr eyni növdə atomlardan, mürəkkəb maddələr isə müxtəlif növdə atomlardan əmələ gələnlərə aiddir. 1-ci mürəkkəb maddədir H2O, hidrogen və oksigen atomlarından əmələ gəlir. 2-ci mürəkkəb maddədir, o da karbon və oksigendən ibarətdir. 3-cü dəmirdir, bu bəsit maddədir, ancaq dəmir atomlarından. 4-cü də bəsit maddədir, kükürtdür, ancaq kükürd atomlarından əmələ gəlir. 5-ci mürəkkəbdir fərək tuzudur. Natrium və xloratlardan əmələ gəlib. 6-cıdakı bəsit maddədir. O da oksigen, deoksigen atomlarından əmələ gəlmişdir. Cavab oldu bu formada. 3 4 6 bəsit, 1 2 5 isə mürəkkəb maddədir. Keçəy növbəti suala. Bizə diaqram verib, Euler Venn diaqramı verib. Deyir uyğun mədləri qeyd edin. Bizə bizdə yalnız 2 valentli, yalnız 3 valentli və həm 2 və 3 valentlik göstərən elementləri istifadə. Kalsium yalnız 2 valentli olub. Deməli bura 1 gedəcək. Dəmir həm 2 və həm 3 olur. Bura 2 gedəcək. Sink yalnız 2 olur. Gedəcək. 3 gedəcək bura. 3. Alüminium da yalnız 3 olur. 4-də gedəcək bura. Bu formada olacaq cavab. 1 3 2, 2 hər ikisinə gedəcək. 4-dəki 3-ə gedəcək. Keçəy növbətiyə. Növbəti sualımız 8-ci sualdır. Burda bizdən nə istəyir? Birləşmə verir bizə dəmirlə oksigenin birləşməsi. Deyir ki, dəmirlə oksigenin birləşməsi dəmir 70%-dir, oksigen isə 30%-dir. Bu birləşmənin formulunu müəyyən edin. Biz bilmirik. Yəni dəmirə deyirik x indeksinə, x deyirik. Oksigena isə y deyirik. Burdan da yazırıq x-in y-yə nisbəti bərabərdir Dəmir 70%dirsə 70-i bölürük 56-ya. Bunun nisbəti Oksigen 30%dirsə 30-da bölürük 16-ya. Çünki dəmir 56, də oksigen də ki 16-dır. Bərabərdir nisbi atom kütlələri bu formadadır. Bərabərdir bu da. Kəsrdən azad eləyirəm. Və vaxtda 70-i 56-ya bölürəm, birbaşa yazıram. İndi hansı asansızsa o formada gedirəm. Kəsrdən azad etmək daha asandır ya 56 ilə 16 üçün əkoptafanda 112 eləyir. Deməli birinci kəsrin sürət və məxrəzini mən 2-yə vurmalıyam. Yəni bu eləcə 140 bölünsün 112. ikinci kəsri də 7-yə vurmalıyam. 7 bu 112 eləyəcək. 30 da 7-yə vurduqda 210 eləyəcək. Bu da bərabərdir. Məxrəzlər getdi, qaldı ə 140 qaldı, bir də 210 qaldı. Bu da bərabərdir 70-ə ixtisar gedir. Yəni bu olur 2, bu da olur 3. Yə yəni, bu oldu x, bu da oldu y. Cavab oldu. Deməli kimyəy formulu olacaq Ferrum 2 O3. Bu oldu bizim cavabımız. Keçək növbət suala, növbət sual 9-cu sualdır. 9-cu sualda bizə bir sistem verib, belə bir qurğu verib deyir ki, bu nəyi əks etdirir? Bu distillə prosesini əks etdirir. Burda cavab distillədir. Distillə prosesi də qaynama temperaturuna əsaslanır, maddələrin qaynama temperaturuna əsaslanır. Keçirik növbəti suala. 10-cu sual. Bizə kimyəvi elementlər verib və oxdan onların adlarını verib əksini istəyir. P. Bu fosfordur fosfor xlorun kimyəvi işarəsi belə yazılır. Bu sinkdir. Sink bura yazıram. Bu biridəki natriumun da kimyəvi işarəsi bu formadadır. Bu oldu bizim cavabımız. Növbəti sual 11-ci sualdır. Naməlum maddə parçalandıqda, deyir, mis klorid və su alınır. Bu maddə hansı elementlərdən təşkil olunmuşdur? Burada mis var, burada oksigen. Koprumoda mis boksigen var, burda isə hidrogen voksi var. Oksigen ayr kisində var. Mis bir də hidrogen var. Deməli 3 dənə element var. Mis, oksigen və hidrogen bu maddənin tərkibində. Burda cavab olacaq A bəndində. Növbəti sual 12-ci sual. Baxaq. Deyir 3 mol H4 və 1 mol O2-dən ibarət qarışığın orta molar kütləsini tapın. Yazıram M orta = 3-ü vururam 16-ya. Çünki metanın nisbi molekul kütləsi 16 olduğuna 3-ü vururam 16 üstə gəlirəm 1-i vururam 32-yə bölürəm 4-ə. Yəni ümumi mol sayına bölürəm. Burdan da eləyir bu 80 eləyəcək yuxarı, aşağı da eləyəcək. 4 bu da eləyəcək 20 qram ol. 20 qram ol. 20 qram ol. Cavab oldu B bənd. Keçək növbəti suala. Növbət sualımız 13-cü sualdır. 13-cü sualda bizə nədir? 12-ci sualda elementlər verib, X elementi ilə oksigeni verib və nə bizə deyir? X 6 valentlidir. Oksigen isə 2 valent, valentlidir. Üzr istəyirəm. Oksigen isə 2 valentlidir. Deyir ki, kimyəvi formulumu müəyyənləşdirin. Bunu deməli çarpaz üsulla da edirlər bəzən və yaxud da əkovla da edirlər. Mən adətən əkovla edirəm. Çarpaz üsulla ediyəndə necə olur? Deməli 6-nı gətirirəm oksigenin ayağına, 2-ni də gətirirəm x-in ayağına. Yəni belə bu çarpaz oldu. İndi bunu bu formada saxlamırıq. Çünki ixtisar gedir, sadələşdiririk, sadə formula olacaq XO3. Yəni bu formadır. Və yaxud da əgər birbaşa şəkildə əkov tapsa Yəni x o üçün əkop təhsər bu 6-dır, bu 2-dir. 6 ilə 2 üçün əkop 6-dır. Sonra həmin 6-nı bölürəm bu 6-ya. 6-yı 6-ya 1, bura 1 yazılmır x-in indeksinə. 6-nı 2-yə böləndə 3 eləyir. Yəni formul birbaşa belə olur. Əkopla tapanda birbaşa şəkildə aldı. Keçək növbəti suala. Növbəti sual 14-cü sualdır. 14-cü sualda bizə deyir ki, 2 mol O2 və 1 mol Ca4dən ibarət qarışıqda O32-nin kütlə faizini hesablayın. 2 mol O2, 1 mol O2 32-dir. Yəni burada göstərib 32-dir. Onda 2 moldusa 2-ni vururam 32-yə. Dəyərir 64. 1 mol CH4 isə 1 vururam 16-ya, yəni CH4 16 olduğundan 1 vururam 16-yə, elə 16 eləyir. Bunları toplayıram bu elə 80. Sonra nə deyir? Deyir oksigenin kütlə faizini tapın. Yazıram Omeqa oksigen bərabərdir. Oksigen bizdə 64 idi. 64-ü bölürəm 80-ə, vururam 100-ə. 100 faizə. 100 bu da bərabərdir 80% eləyir. Yəni burada oksigenin kütlə faizi oldu 80%. Fai. Burada da cavab oldu C bəndi. Keçirəm 15-ci suala. XNO32 maddəsinin nisbi molekul kütləsini verib 148, X-in nisbi atom kütləsini bizdən istəyir. Bunu necə hesablayırıq? Yazıb XNO3 2 = 148. Bu yoldu bunu Bismillahirrahmanirrahim. Yazıram x-i bilmirəm, necə də yazım? x üstə gəlsin NO3 özü 62, 62-ni 2-yə vuranda eliyir 124 = 148-ə. x buradan bərabərdir 148-dən 124-ü çıxıram. Bu deyilir 24. Bu da magneziyum imiş. Yəni magneziyum NO3 2 dəfə imiş. Yəni cavab oldu burada C bə. Keçirəm növbət suala. Növbət sual 16-cı sualdır. Burda bizə nə deyir? Deyir ki, C x H y C x H y verir bizə. Hidrogenin kütlə faizi 25%-dir. Bu 25%-dir. Deməli karbon 75%-dir. Karbon 75%-dir. Karbon 12-dir, hidrogendəki 1-dir. Tənasıb qururam, asan yolu budur. Yəni 75-lə birləşib 25, 75%-lə birləşib 25% karbon 12 olduğunda 12-ni xə vururam, 12x-nə də birləşirəm. Biri də y-yə vururam, y-yə. Sonra 25-dən 75 ixtisar gedir, 3 dəfə. Bu 1 dəfə. 3 dəfə bu 1 dəfə. Yəni 12x bərabərdir 3y-yə. Burdan ixtisar gedir, 4x bərabərdir y-yə. Burdan da tapıram ki y bərabərdir 4x-ə bərabər olur. Yəni burada cavab oldu ə a bəndidir. Keçək növbəti suala. Növbət sualımız 17-ci sualdır. 17-ci sualda bizə nə deyir? Bizə deyir ki, qazların sıxlığını müqayisə edin. Deməli biz qazların sıxlığını müqayisə etmək üçün rho bərabərdir m bölünsün vm. Belə bir düstur var qazların sıxlıq göstəridicisidir bu. Bu V molar həcmdir. Yəni qazın 1 molunu normal şəraitdə tutduğu həcm dəyişmir. Həmişə 22,4 litr olur. Bu dəyişmir. Kəsrin məxrəci dəyişir. Kəsrin qiymətinə bax. Nə zaman böyük olur? Kəsrin sürəti. Əgər məxrəc dəyişmirsə, sürət nə zaman böyük olsa, kəsrin qiyməti də böyük olur. Yəni M molar kütlə hansı qazda çoxdursa, o qazın sıxlığı da çox olacaq normal şəraitdə. Po zaman baxıram. Burada oksigen 32-dir, dəm qazı, yəni karbon monoksidi 28-dir. CH4 isə 16-dır. Deməli ən böyüyü olacaq 32. 2 ən böyüyüdür, sonra 3, 2 > 3 > 1. Cavab oldu D bənd. 0.3 mol N2 neçə qramdır? Yazıram MR N2 bərabər eləyir 28. Yəni bunun N2 belə yazılır da, azot sərbəst halda bu formada olu, 2 atomlu qazdır azot. 0.3 mol. Bunu da vururam 0.3-ə, bu da bərabərdir 8.0.3-ü 0.3-ə vurark, 3-ə yox. 8.4 qrammış. 8.4 qrammış. 0.3 mol N2 8.4 qram. 19-cu sual. 0.5 mol CH4 üçün hansı ifadələr doğrudur? CH4. Gəlin baxaq CH4-ə. Bu 16-dır, molar kütləsi 16-dır, 16 qram və ya da bu 1 mol deməkdir. Və ya da bu həmçinin deməkdir, 1 mol 22.4 litr. Və yaqında bu deməkdir 0.2 10 ü 23 molekul. Yəni 1 molda bu qədər molekul olur da. İndi baxın. Sıf bu 1 moldu da. 0.5 mol, yəni bunların yarısı olmalı. Deyib 4 qram karbondur. İndi fikir verin. CH4-də 1 molda 12 qram karbon var, 4 qramda hidrogen var. Yəni 0.5 molda olacaq ə, Əla 4 qram olmaz, olacaq 8 qram olmalı idi. Bunun ümumi kütləsi olmalı idi 0.5 bu olmalı idi 8 qram. 0.5-dirsə bərabərdir 8 qram olmalı idi. Sonra nədir? Deyir tərkibində 6 qram var. Bun var? Bəli. 1 molda biz görürük ki 12 qram karbon var. Yəni 1 molda 12 qramdsa 0.5 molda artıq olacaq 6 qram var. Sonra dəyər ki tərkibində 2 mol hidrogen atomu var. Biz görürük ki 1 molda burada görürük ki 4 dənə hidrogen atomu var CH4-də. Əgər 0.5 moldusa bu 2 qram olacaq. Yəni həm 2 qram olacaq, həm də 2 atom olacaq. Yəni 2 mol hidrogen atomu olacaq. Bu doğrudur. Sonra bu doğrudur. 3.5 doğrudur. 2-yə baxaq. 11.2 litrdir. Deməli 1 mol 22.4 litrdir. Bayaq hesabladım. Əgər 0.5d isə 11.2 olacaq. 2 də doğrudur. Bu da doğrudur. 1 tamində 20410^23 molekuldur. Yəni nə deməkdir? Dörddə biridir. Xeyr, dörddə biri 2/1 olmazdı. Yəni 6d 100d 20^23-ün yarısı olmalıdır. 3d 1/10^23 olmalıdır. Bu səhvdir. Yəni bu səhvdir. Bir də bu səhvdir. Cavab oldu. 1-nə 4 Keçək növbətli suala. Növbətli sual 10-cu sual, 20-ci sualdır. Növbətli sual 20-ci sualdır. 20-ci sualda deyilir: "Sabit valentli metal, dəyişkən valentli metal, bir də ə, sabit valentli qeyri-metal." Sabit valentli metal, deməli B-dir. Sabit valentli metaldır. B. Sonra bir də E-dir. Sink sabit var. B olan 1 valentlidir, E olan 2 valent. Dəyişkən valentli metal, burda A-dır, dəyişkən valentli metaldır. Sabit valentli qeyri-metal, Hidrogendir, D olandır. Ə, bir də C heç birinə getmir, çünki dəyişkən valentli qeyri-metalca belə olur. B 1-ə uyğun gəlir, B E 2-yə uyğun gəlir. Ə, A 3-ə də uyğun gəlir, D Diqqətinizə görə sağ olun, növbəti videolarda görüşəniz.